لا إله إلا الله، لا إله إلا الله، لا إله إلا الله. Qadın və Qlobal İslam İnqilabı Beynəlxalq Konfransının açılış mərasimində çıxışdan. 6 fevral 1988-ci il. Şəhid analarının və həyat yoldaşlarının dözümlülüyü və fədakarlığı. Şəhid analarının imanı və müqaviməti. Bəzilərinin 2 övladı, bəzilərinin 3 övladı, bəzilərinin 4 övladı şəhid oldu. Biz gördük, əzizləri şəhid olan analar elə müqavimət və möhkəmliyi göstərdilər ki, insan heyrətə gəlirdi. Allaha həmd olsun ki, mənim hörmətli şəhid ailələri ilə çox görüşlərim və məclislərim həmişə olub və indi də var. Düşünürəm ki, şəhid anaları qüvvə və qüdrət baxımından doğrudan da misilsizdir. Hansı güc, duyğu və emosiyaları güclü olan, öz övladını aşiqcəsinə sevən bir qadına belə bir qüvvə bəxş eləyir ki, bir övladının, iki övladının, yaxud daha artıq övladının şəhidliyi qarşısında özündən belə qüvvə və qüdrət göstərir. Bu, imandandır. İlan vilayətinin şəhid ailələri ilə görüşdə çıxışdan 3 yanvar 1991-ci il. Allah yolunda ehsan. Bugünkü İranlı qadının həyat yoldaşı, yaxud övladı cəbhədə şəhid olduqda, bütün böyük insanlar kimi hiss eləyir ki, Allah yolunda özünün lazımı ehsanını vermişdir. Məsum İsmət